babanın doğum evine eşim. Ay görmüştü ki kişi arvadın gətər xəstəxanaya. Arvad orada qışqırar, kişinin də kasan qabanda qışqırdılar və salam qutarlı gəl. Özü qalan ürəyim, özü qalan, özü qalan. Təpirliyir istəyirəm, təpirliyir. Kim təpirliyir? Hamın doğan hansıdır? Bunu alasan, sən də bunu al, sizi görmədim, üzrü sayın. Bu nədir, ayol? Sən də belə eləyəsən, bax. Uuuu! Doğuş olmayı belə. Narahat olma, tam vaxtını gəlmişsən, qardaş. Uşağın dünyaya gəlmə anında uşağın gözündən belə kamera ilə götürürsünüz. Oradan keçirsiniz mənim gözümə. Oradan keçirsiniz həyat yoldaşının ağzına. A, doğ qutar da, doğ qutar da. Çox xahiş edirəm, hər anını orada... Çəkəyim, qadır. Aşandı. Gəldi uşaq, qaza qaza qaza. Göz, göz, göz. Bəbişimiz gəlir. Bunlar mənim tam şeydir, iş yoldaşlarımdır. Bu mənim iş yoldaşlarımdır. Onların yanında nə sifət edirsən sən? Mən ağzım payını versin, bəh. Hansı dərənin azmışlarını ev tapıb evə gətirirsən? Nəyin azmışlarını dedik? Bizlə deyil, dəlisən sən. Gədə güdə yığını. Ətədə! Sürəngi küçəkləri nəyə bıraxmışsan evə? Bəsdir, bu dəqiq onlara da dəyəcəm. Onu sənə bağla, arva sifət. Hülsənin başıma, gidim sifətimi dartdırma. Nə problemi var onun? Biraz elə ki, bunun qulağında problem var. Nə? Norxanada çimidi, turba yoxdur belə. Turba xanıma tanış gəldi. Baş sponsor Predo Baby uşaq bezləri. Xüsusi sponsorlar Bizon, QX məişət əşyaları, sponsorlar Çiko Günəbaxan tumları, Slavyanka suları, Liv Bonadiya Hospital, Sonsuzluq Mərkəzi, Relmar Group, Şassi, avto ehtiyat hissələri, Komedixana, Bazar günü saat 22-də, Xəzərdə.